Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Antitelim yüksək olsa da koronavirusa yoluxa bilərəm. Bu sualın cavabı belədir. Bəli, yoluxa bilərsiniz. Səbəb nədir? Səbəb odur ki, antitelin yüksək olması sizin orqanizminizin artıq bir dəfə virusla görüşüb və bidalaşdığının əlamətidir. Antitelin olması ümumiyyətlə, antitelin hansı dərəcədə olmasından asılı olmayaraq, əgər varsa və referans aralığından yüksəkdirsə, yəni normu yazılır. Ki, məsələn, 0.9-1.1. 1.1-dən yuxarıdırsa, əgər antisellərin sayı bu zaman bu onun göstəricisidir ki, siz artıq həmin infeksiya prosesi keçirdiniz. Fərq etməz hansı olsun. Bu günlərimiz əlbəttə ki, pandemiya dövründə biz yalnız və yalnız COVID-19 haqqında danışırıq, amma istər qızılca olsun, istər hər hansı bir hepatitlər olsun, və ya ohtaki grip olsun, fərq etməz. Hər hansı bir infeksiyanın artıq təmasda olmuşsunuz. Antitin yüksək olması yalnız bunun göstəricisidir. Yüksək olması dedikdə biz yalnız və yalnız normadan yüksəklikdən danışırıq. Amma bağça uşaqları ki, mənim atam sənin atandan güclü anlayışına gəlmir bu. Yəni əgər mənim antitelim normanın yuxarı 5 obisinki 15-dirsə, 15 olan insanın təkrar bir də koronavirusa tutulub-tutulmaması haqqında hələlik ki bir bilgi yoxdur. Bu baxımdan antitelinizin yüksək olub-olmaması haqqında fikirləşməyin. Əgər antiteliniz varsa, artıq siz koronavirus infeksiyasını keçirmişsiniz deməkdir. Sağ olun. Başan,